Əhməd müəllim, biz əvvəla istərdim ki, söhbətimizi biraz əvvəldən başlayaq. Kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu nə üçün ləğv edildi və ya daha doğrusu Medianın İnkişafı Agentliyinin yaradılmasının səbəbi, zərurəti nədən irəli gəldi? Nə var bu agentlikdə ki, orada yox idi və yaxud orada nə var idi ki, burada olmayacaq? Azərbaycan Prezidenti yanında Kütləvi İnformasiya Vasitələrinin İnkişafına Dövlət Dəstəyi Fondu adından da görsəndiyi kimi təşkilatı hüquqi forması fondudur. Bu təşkilatı hüquqi forma yalnız bu qurumun media subyektlərinin hər hansı bir layihələrinə maliyyə dəstəyi göstərilməsini nəzərdə tuturdu. Və keçən fəaliyyətimizdə biz yalnız bu məhdud çərçivədə nizamnaməsindən uyğun olaraq fəaliyyət göstərdik və təhlillər aparmağa başladıq. Təhlillərimiz göstərdi ki, hamımızın da hiss etdiyi kimi istəyir medianın, istəyir cəmiyyətin, hamımızın hiss etdiyi kimi bu sahədə islahatların aparılması zərurəti mövcud idi. Və bu islahatların aparılması üçün də struktura, bilməyən bir strukturun formalaşması zərurəti görsənməyə başladı. Çünki əgər bu islahatların biz həyata keçirilməsi üçün müvafiq normativ hüquqi bazanın formalaşdırılması, istərsə də medianın bütün subyektləri ilə işin təşkili üçün yeni bir yanaşmanı ortaya qoymağı biz hiss etdik. Və bu yanaşma hiss olundu ki, təşkilatı hüquqi formanın dəyişilməsindən başlanmalı idi və belə bir dəyişikliklərlə bağlı biz çıxış etdik. Çünki bu yalnız maliyyə dəstəyinin göstərilməsi media subyektlərinə, bu ümumilikdə inkişafa heç də daimi olaraq müsbət öz dinamikasını göstərməyə imkan vermirdi. Və bütün bu göstərilən nəzərə alaraq Azərbaycan Respublikası Prezidentinin Azərbaycan Respublikasında media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərmanı oldu və bu fərmana əsasən artıq yeni bir təşkilatı hüquqi formada, yəni publik hüquq şəxsi olaraq Medianın İnkişaf Agentliyi yaradıldı və Medianın İnkişaf Agentliyinin hazırki fərmanla təsdiq olunmuş nizamnaməsinə biz nəzər salsaq görəcəyik ki, artıq Media Agentliyinin fəaliyyət dairəsi media subyektlərinə təkcə maliyyə dəstəyinin göstərilməsi kimi hansısa bir layihələrə dəstək göstərilməsi deyil, ümumiyyətlə bütün media sahəsində islahatların aparılması və ümumi inkişafa nail olması, peşəkar jurnalistikanın inkişaf etdirilməsi, məsuliyyətli jurnalistikanın inkişaf etdirilməsi, ümumiyyətlə jurnalistlərin özlərinin peşə və ixtisasının artırılması üzrə tədbirlərin görülməsi, media subyektlərinə konsultativ köməkliyin göstərilməsi, eyni zamanda təşkilati, texniki, metodiki dəstəyin göstərilməsi kimi funksiyaları əhatə etmiş oldu. Çox belə populyar yanaşma tərzi var. Azad mətbuat, mətbuat azadlığı, mətbuat azadlığı. Amma mətbuatın iqtisadi müstəqilliyi anlayışı bir növ elə belə arxa plana keçib. Media subyektlərinin iqtisadi müstəqilliyinin gücləndirməsi istiqamətində görməsini nəzərdə tutduğunuz hansı işlər var və biz nəhayət o xoşbəxt günə gəlib çatacağıqmı ki, media rahat biznes fəaliyyətinin bir növü kimi fəaliyyət göstərsin? Sözsüz ki, keçən fəaliyyətimiz dövründə də biz təhlillər aparmışdıq və təhlillərin nəticəsi bunu göstərirdi ki, hazırda fəaliyyət göstərən media subyektləri heç də özlərini biznes strukturlar kimi görmürlər, təəssüf olsun ki, və məsələn, iqtisadi tərəfi yalnız onların, belə deyək ki, media sahəsində yaradıcılığına sərf olunan maliyyə və ümumiyyətlə əmlakların verilməsi kimi bir yanaşma ortaya qoyurdular. Və nəzər salsaq, bu istehsal mediasının daha çox bir özünü verdi. Media subyektlərinin özlərini biznes strukturu kimi görməməsi və ümumiyyətlə bu sahədən gəlir götürmək məqsəd daşımaması kimi bir belə fikirlər formalaşdı və ona görə də biz düşünürük ki, hazırda biz bu media subyektlərinə sırf işləməliyik və onların bir biznes modelə keçidindən köməklik göstərməliyik. Biz Yəni onlar onların istəsin, nerede bilir bəli, bunu? Bəli, istək var artıq. Artıq media özü bunu duymağa başlayıb. Bizim görüşlərimizdə istəyir baş redaktorlarla, istəyir jurnalistlərlə görüşdə. Onların hər birisi bununla bağlı öz fikirlərini və narahatlıqlarını ifadə edirlər və artıq bununla bağlı fikir mübadilələrimiz gedir və onlar tərəfindən də müəyyən təkliflər sürülməkdədir. Bu yanaşma bundan ibarətdir ki, heç də yaradıcı heyət, heç də fəaliyyətləri dövründə yaxşı biznes idarəçisi deyirlər. Heç də həmişə bu belə olmur və ona görə də yanaşma paralel olmalıdır. Yəni, redaksiya yaradıcı heyətdir. Yaradıcı heyətin fəaliyyətini təmin edən bir biznes model olmalıdır.
Bizim düşüncəmizə görə bu biznes modeli keçid məqsədi ilə Media İnkişaf Agentliyi həmin media subyektlərində keyfiyyətli idarəçilik sistemi yaradılmasına köməklik göstərə bilər. Bu istəyir xaricdən, istəyir özümüzün daxildən biznes üzrə mütəxəssislərimizin dəvət olunması, onların biznes fəaliyyətində təhlillərin aparılıb, onlar üçün bir biznes layihələrin hazırlanmasına köməklik kimi bir layihələr də ola bilər. Və eyni zamanda biz düşünürük ki, onların bir biznes modeli keçidinə qədər ki dövrdə onlara bir media inkişafı agentliyi dəstək göstərə bilər. Bu texniki dəstək ola bilər, bu konsultativ dəstək ola bilər, metodiki dəstək ola bilər və ən sonunda əgər uğurlu bir inkişaf yönlü bir biznes layihə olarsa bir maliyyə dəstəyin göstərilməsindən də biz söhbət edə bilərik. Biz artıq belə deyə bilərikmi ki, kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun öyrətdiyi, vərdiş elətdirdiyi adət və ənənələr sıradan çıxacaq, Medianın İnkişafı Agentliyi yeni texnologiyalar tətbiq edəcək. Məsələn, dəstək fondu pul verərdi bir vaxtlar. Mən onun adına həmişə belə deyirdim ki, humanitar yardım kimi. Bu qurum, agentlik pul verəcəkmi? Verəcəksə necə verəcək, verməyəcək, hansı məqsədlə verməyəcək? Cənab Prezident tərəfindən təsdiq olunmuş nizamnaməyə biz əgər nəzər salsaq, görəcəyik ki, həmin nizamnamədə nəzər tutulmuş funksiyaların qruplaşmasını aparsaq özümüz, görəcəyik ki, bu qruplaşmalar əsas dörd istiqaməti əhatə edəcəkdir. Bu, birinci olaraq metodiki dəstək funksiyasıdır. Mən icazə verirsiniz, bunu bir daha ətraflı danışardım. Metodiki dəstək funksiyasını danışarsam biz, media subyektlərində çalışan jurnalistlərin və yaxud da jurnalist olmayan bizim həmkarlarımızın peşə və ixtisasının artırılmasına köməkliyin göstərilməsi, bu istəyir xaricdən mütəxəssislərin dəvət olunması, istəyir yerli mütəxəssislərimizin birlikdə həyata keçirəcəyi təlim, seminarlar və texniklər şəklində həyata keçiriləcəkdir. Bildiyiniz kimi, əslində media subyektlərinin özlərinin əməkdaşları olan jurnalistləri və yaxud da qeyri-jurnalist olan əməkdaşlarının özünün peşə və ixtisasının artırılması özü böyük bir əslində maliyyə yüküdür. Media İnkişaf Agentliyi bu yükü media subyektlərdən götürüb onlara bu istiqamətdə yardım göstərə bilər. İkinci bir bizim funksiyamızı nəzərə salsaq, bu texniki təşkilatı texniki dəstək funksiyasıdır. Bu, ümumi seminarların, treninglərin həyata keçirilməsi və media platformalarının formalaşdırılması və mediada olan proseslərin izlənilməsi, müzakirəsi məqsədi ilə media subyektlərinin hamının bir yerdə iştirak etdiyi bir tədbirlərinin təşkili ola bilər. Üçüncü bir funksiyamız bizim konsultativ bir funksiyadır. Bu, normativ hüquqi bazanın araşdırılması, qanunvericiliklərə dəyişikliklərin olunması və eyni zamanda media subyektlərinin özlərinə hüquqi yardımların göstərilməsi, onlara qanunvericiliyin tələblərinin izah olunması kimi bir funksiyadır. Yalnız dördüncü bir funksiyamız bir maliyyə funksiyası kimi nəzərdə tutmuşuq. Bu maliyyə funksiyası yalnız inkişaf yönümlü layihələrə dəstək göstərilməsini nəzərdə tutan bir funksiyadır. Yəni, əgər biz Media İnkişaf Agentliyi bu media subyektlərinin fəaliyyətini dəstəkləyiriksə, maliyyə dəstəyi göstərirsə, biz bilməliyik bu nə üçün göstərilir və məqsəd nədən ibarətdir və inkişafın kriteriyaları müəyyən olmalıdır. Yəni, media subyekti özü bildirməlidir ki, bizdən aldığı maliyyə dəstəyi yaxın və yaxud da yaxın gələcəkdə hansı keyfiyyət və kəmiyyət göstəriciləri baxımından inkişafa nail olacaqdır. Yalnız bu qiymətləndirdikdən sonra, biznes model olaraq qiymətləndirdikdən sonra ona belə bir maliyyə dəstəyini göstərilə bilər. Amma ümumiyyətə qeyd etmək lazımdır ki, Media İnkişafı Agentliyinin maliyyə dəstəyi göstərmək birbaşa bir funksiyası deyildir. Bu yardımcı bir funksiyadır, hansı ki, media subyektlərinin iqtisadi müstəqilliyə nail olması dövründə bu dəstəyi biz göstərə bilərik. Amma eyni zamanda hansı bir formada bu maliyyə dəstəkləri olacaq yəqin ki? Maliyyə dəstəkləri olacaq, yəni dediyimiz kimi, amma bu maliyyə dəstəkləri əvvəlkilərindən köklündən fərqlənəcəkdir. Bizim əvvəlki fond olaraq göstərilmiş maliyyə dəstəyini nəzərə alsaq, biz hansısa bir layihələrə, xüsusilə də əsasən bu həyata keçirilmişdir çap mediasında və bu çap mediasında olan layihələri dəstək verilməsi və layihələrin qəzetlərdə çap olunması kimi istiqamət idi. Lakin bizim indiki danışmamız tamamilə fərqlənəcək və biz düşünürük ki, biz yeni bir qaydalarda, yeni bir təlimatlarda yalnız yanaşmamız ümumilikdə nəinki çap mediasının, onlayn medianın, audiovizual medianın inkişafı perspektivləri baxımından və inkişaf kriteriyalarına uyğun olaraq təqdim etdikləri biznes layihəsinin qiymətləndirilməsi nəticəsində olacaqdır. Siz özünüz nə ilə qazanacaqsınız?
Mənfəət məsələsi var orada. Nizamnaməyə biz əgər nizə salsaq görəcəyik ki, Media İnkişaf Agentliyinin büdcəsi həm dövlət büdcəsindən ayrılmalar və eyni zamanda bizim özümüzün fəaliyyətimizdən həyata keçirilən, bəli. Bu heç də qiymətləndirilməli deyil ki, biz media subyekti olaraq media bazarına daxil oluruq. Xeyr, Media İnkişaf Agentliyinin bir media subyekti olmaq kimi bir funksiyası nizamnamədə nəzərdə tutulmayıb və ümumiyyətlə bu maraq toqquşması kimi hesab oluna bilər. Bizim yox, yalnız... başqa şey soruşuram tutaq ki, Əhməd müəllim. Mümkündürmü ki, bizim bu media subyektləri ilə Media İnkişafı Agentliyinin hansısa qarşılıqlı, faydalı əməkdaşlığı nəticəsində siz də qazanasınız, biz də qazanaq? Bunu soruşuram. Bəli, əslində biz infrastrukturun yaradılması, bu infrastrukturun formalaşdırılması, məsələn, audiovizual media sahəsində özünüz bilirsiniz ki, infrastrukturun formalaşdırılması çox bahalı bir layihələrdir. Bu, hər bir media subyekti özü bunu həyata keçirməyə qalsa, bu, yaxın gələcəkdə rentabilli bir biznes proyekti çevrilə bilməz. Lakin bunu ümumilikdə Media İnkişaf Agentliyi ilə birlikdə və yaxud da bizim tərəfimizdən böyük bir layihələr təqdim oluna bilər ki, həmin layihələrdən artıq bizim media subyektlərinin özləri də istifadə edərək, özlərinin keyfiyyətli, məzmun baxımından keyfiyyətli məlumatların cəmiyyətə çatdırılmasını təmin edə bilərlər və biz bu sahədə əməkdaşlıq nəticəsində ümumi bir biznes modellərdən istifadə edə bilərik. Media iki şərgədən ibarətdir. Biri biz istehsalçılar, bir də ki bizim tamaşaçılarımız, oxucularımız, dinləyicilərimiz olan istehlakçılar. Və təbii ki medianın savadlılığı özü də ikili xarakter daşımalıdır. Həm biz savadımızı artırmalıyıq, peşəkarlığımızı artırmalıyıq və eyni zamanda bizimlə işləyən kontingent, media savadlığı platforması barədə də istəyərdim fikirlərinizi alaq. Mən düşünürəm ki, bu istiqamətdə agentlik olaraq sizin nəzərdə tutduğunuz tədbirlər olmalıdır. Bəli, nizamnaməmizdə bizim qeyd olunmuş bir funksiyadır. Media savadlığının artırılması, tədbirlərin görülməsi və Media İnkişaf Agentliyi olaraq media savadlığı dedikdə biz ümumiyyətlə cəmiyyətdə media münasibətlərin formalaşdırılması və inkişaf etdirilməsi üzrə tədbirlərin görülməsidir. Bu birbaşa cəmiyyətlə işlədikdə biz heç də cəmiyyət üçün hansısa bir trening seminarlarının həyata keçirilməsi kimi bir layihələr deyildir. Amma ümumilikdə özümüzün onlayn web səhifəmiz və yaxud da ki sosial şəbəkələrdə olan hesablarımız vasitəsilə cəmiyyətdə dolğun, düzgün, obyektiv məlumatların alınması yolları və üsulları barədə cəmiyyətə müəyyən bir köməkliklərin göstərilməsini və üsullarını, həmin o obyektiv məlumatların əldə olunması üsullarını, bəyat dediyimiz fake news, bu tipli xəbərlərdən məlumatlı olmaq və yaxud da onların məlumatın fake news olub-olmamağını müəyyən etmək üsullarını göstərmək kimi bir düşüncələrimiz var. Eyni zamanda media savadlığının artırılması çərçivəsində bir özünüz də qeyd etdiyiniz kimi burada iki tərəf var. Bir media tərəfi və cəmiyyət. Ümumiyyətlə biz media üçün də, medianın nümayəndələri üçün də seminarlar və treninglərin həyata keçirilməsini nəzərdə tuturuq. Bu ümumilikdə bizim bayaq qeyd etdiyimiz nizamnaməmizdə olan metodiki dəstək layihələri çərçivəsindədir. Yəni biz yaxın gələcəkdə mütəmadi və intensiv şəkildə jurnalistlərimizin və eyni zamanda media subyektlərinin çıxarsan, jurnalist olmayan digər personalın peşə və ixtisasının artırılmasını təmin edəcəyik. Və ümumilikdə bu bütün görülən tədbirlər düşünürük ki, Azərbaycanda media savadlığı anlamını ehtiva edəcəkdir. Bütün bunlar hamısı nəzəriyyə olaraq kifayət qədər maraqlıdır, cəlb edicidir. Amma indi keçək əməliyyəyə. Nələr baş verməlidir ki, o görsün ki, mən dünənki yox, sırağa günkü yox, bugünkü artıq oxuyacağım, tamaşaçıyam, dinləyəcəyim. Yəni bu baxımdan onun savadlı olmasını özü necə hiss edəcək? Artıq media savadlığının artırılması Respublikamızda bizim ümumiyyətlə media məkanında dəqiq, qərəzsiz, obyektiv məlumatların çoxluğunun təmin olunması artdıqca biz bunu hiss edəcək. Biz bunu cəmiyyət də hiss edəcək, bunu dövlət də hiss edəcək, bunu media cəmiyyəsi özü də hiss edəcəkdir. Çünki belə olan halda artıq qeyri-obyektiv olan informasiyanın yayılması artıq öz effektivliyini itirəcəkdir. Yəni, media məkanı obyektiv məlumatlarla, məzmunlu məlumatlarla dolacaqdır və artıq bu təbii seçim üsulu ilə cəmiyyətimiz obyektiv, qərəzsiz informasiyanı yayan media subyektlərinə üst tutacaq və peşəkar jurnalistlərin yaydığı informasiyadan yaralanmış olacaqlar. Prezident sənədi imzaladı və Media İnkişafı Agentliyi Azərbaycanın mətbu və media mühitinə daxil oldu. Və yəqin ki, siz başladınız inventarlaşdırmağa. Nəyimiz var, nəyimiz yox, kimimiz var, kimimiz yox. Və qarşınızda kütləvi informasiya vasitələri haqqında qanun var. Artıq bütün dediklərimizdən və mənim də müşahidələrimdən belə anlaşılır ki, bu qanun dəyişilməlidir. Azərbaycan Respublikasının media sahəsində
islahatların dərinləşdirilməsi haqqında Azərbaycan Prezidentinin fərmanına biz hissə-hissə yanaşsaq, görəcəyik. Onun birinci hissəsi ümumiyyətlə publik hüquq şəxsinin, media agentliyi publik hüquq şəxsinin yaradılması idi. İkinci hissəsi isə Cənab Prezident tərəfindən qısa müddətdə media, Azərbaycan Hüquqası media haqqında qanun layihəsinin hazırlanması və təqdim olunması. Media haqqında qanun. Bəli. Artıq bu dəyişiklikdir. Çünki qəbələr yox idi belə bir qanun. Var idi. Bəli, bu, kütləvi informasiya vasitələri haqqında qanun var idi. Bəli, media haqqında qanun layihəsi üzərində artıq işçi qrup işini yekunlaşdırmaq üzrədir və bu artıq müəyyən istiqamətlər bəllidir. Və düşünürük ki, artıq kütləvi informasiya vasitələri haqqında qanunun qüvvədən düşməsi və Azərbaycanda yeni media haqqında qanunun qəbul edilməsi prosesindəyik. Qanun layihəsində hansı məsələlərin normativ həlli gözlənilir? Ümumiyyətlə, biz nəzər tutmuşuq ki, kütləvi informasiya vasitələri haqqında qanundan fərqli olaraq media haqqında qanun layihəsi bizim təkliflərimiz bunu əhatə edir ki, Azərbaycan Respublikasında media subyektlərinin bütün dairəsini əhatə etməlidir. Bu, audiovizual, çap, online media bu növlərin hamısını əhatə etməlidir və ümumilikdə yanaşma həm online mediada kriterlərin müəyyən olması, istəyir çap mediası üçün kriterlərin müəyyən olması, audiovizual mediada lisensiyaların verilməsi və ümumiyyətlə onlar barəsində reyestrin aparılması və sistemləşdirilməsi və ümumilikdə həm media subyektlərinin və Azərbaycan Respublikasında mövcud olan media subyektlərinin və eyni zamanda jurnalistlərimiz barədə məlumatların sistemləşdirilməsini nəzərə tutan müddəaları daxil etməkdəyik və hazırda bu müzakirədədir. İnventar mühiti ilə bağlı söhbətimizi davam etdiririk. Beləliklə, daxil olduğunuz Azərbaycanın mətbu və media məkanına və başladınız inventarlaşdırmağa. Və görürsünüz ki, çoxlu jurnalist var. Dırnaqsız, dırnaqlı, barmaqsız, barmaqlı, reketli, reketsiz. Necə müəyyənləşdirəcəksiniz ki, hansı jurnalist gerçək jurnalistdir, hansı jurnalist qəlb jurnalistdir? Onların dairəsini necə müəyyənləşdirəcəksiniz və ümumiyyətlə bu sahədə hansısa bir sistematik fəaliyyət düsturu varınızdır mı? Bəli, bu, biz bu qanun, media haqqında qanun layihəsində hazırda düz təkliflər müzakirə edəcəyik, amma ilkin olaraq bizim təklifimiz bundan ibarət olmuşdur ki, bu sistemləşdirmə ümumiyyətlə jurnalist və media subyektləri hissələrinə bölünəcəkdir. Biz düşünürük ki, kütləvi informasiya vasitələri haqqında qanunda hazırda qüvvədə olan kütləvi informasiya vasitələri haqqında qanundakı jurnalist statusu anlayışı mövcuddur. Lakin jurnalistin kim olması ilə bağlı jurnalist anlayışı göstərilməmişdir. Yəni, hər hansı bir kütləvi informasiyanı yayan, ötürən şəxs ümumiyyətlə jurnalistin statusundan istifadə edirdi və yanaşma buydur. Bizim yanaşmamız budur ki, biz jurnalistə ümumiyyətlə anlayış verməliyik və jurnalistin biz dediyimiz kimi biznes modelə keçidlə təmin olunması kimi istiqamət götürərək biz qeyd etmək istəyirdik ki, ümumiyyətlə əsas fəaliyyət növü kütləvi informasiyanı əldə edən, alan, yaradan, onun ötürülməsini təmin edən və bundan gəlir əldə edən şəxsdir jurnalist. Və belə bir yanaşmanı ortaya qoyaraq biz artıq sizin dediyiniz kimi əgər məlumatların sistemləşdirilməsinə başlasaq və ümumiyyətlə jurnalistlərin kim olmasını müəyyən etmək istəsək, bizim yanaşmamız bu nöqtəyə nəzərdən alacaqdır. Yəni bu insanların, bu yaradıcı vahidlərin hansısa bir səliqəli, sahmanlı müstəviyə daxil olmasını biz gözləyə bilərik. Bəli, çünki həmin bizim... O parakəndilərdən qalxacaq. Həm parakəndilərdən qalxacaq və eyni zamanda biz düşünürük ki, Azərbaycan Respublikasında informasiya məzmunu olan tələbləri biz müəyyən etməliyik. Hansı məzmunda informasiyanın yayılması mümkündür və yaxud da informasiya yayarkən jurnalist hansı məzmundakı fikirlərin orada əks olunmasını təmin edə bilər. Biz düşünürük ki, bu istəyir digər jurnalistlərin və yaxud da digər media subyektlərinin məlumatlardan istifadəsinin də prosesini biz müəyyən etməliyik. Yəni, bugün bizə daxil olan müraciətlərdə, istəyir qəbullarda, jurnalistlər və baş redaktorlar tərəfindən onların yaydıqları məzmunun və məlumatların digərləri tərəfindən icazəsiz yayılması, paylanılması və belə qeyri-peşəkar bir yanaşmanın olduğundan şikayətləndilər. Çünki bu öz-özlüyündə nəinki onun müəllif hüquqlarının pozulması, eyni zamanda həmin məlumatın yaradılması, əldə olunması, yayılmasından əldə etdiyi gəlirin azalmasından gətirib çıxardır. Çünki həmin informasiya başqa bir media subyektində və yaxud da jurnalist tərəfindən yayılır və belə deyək də, bu əldə olan gəlir paylanır və əslində həmin məlumatın müəllifi olan
jurnalistin və ya da media subyektin gəlirin azalmasına gətirib çıxardır və biz dünyada olan yanaşmaları çalışacağıq ki, media haqqında qanunda da nəzərdə tutaq və belə bir halların artıq jurnalistlərin özlərinin hüquqlarının müdafiəsi üçün qanunda müvafiq müddəaların olmasını təmin edək. Əhməd müəllim, mən belə başa düşdüm ki, diplomu kifayət deyil jurnalist olmaqdan ötürü və hər hansı bir başqa sənət də mütləq olmalıdır ki, siz biləsiniz ki, bu adam doğrudan jurnalist yoxsa doğruçu jurnalist deyil. Hazırda jurnalist olmaq üçün biz düşünürük ki, ali təhsilin olması kifayətdir. Amma eyni zamanda onların jurnalist olmasının belə deyək, təsdiqini edən sənədlərdən əgər biz danışırıqsa, biz bu günlərin təhlillərimiz göstərir ki, bugün, hər bir şəxsin cibində bir vəsiqə vardır. Və bəli, bizim vəsiqə... əməkdaşlarımız Real Təhlil İnformasiya Mərkəzinin vəsiqəsini. Real TV olaraq siz tanıdığınızdan və bunu təqdim edən də cəmiyyət bunu qəbul edir. Amma göstərən budur ki, bizdə jurnalistlərimiz və media subyektlərimiz bundan böyük bir narahatlıq keçirdilər. Çünki artıq jurnalist olmadan da ciblərində hər hansı bir vəsiqə olaraq cəmiyyətimizin içərisində fəaliyyət göstərən insanlar da vardır. Amma heç kəs onların jurnalist olub-olmamasını, onların mənsubiyyətini müəyyən etməyə imkan verir. Sürücülük vəsiqəsi tək bir ümumi qəbul olmuş vəsiqə olmalıdır. Ola bilər. Belə bir təkliflərlə çıxa bilərik və qanun layihəsində bu hazırlanmasında, bu proseslərdə biz bunu müzakirə edəcəyik. Aydındır. Və nəhayət, başı bəlalı print mediyadan danışaq. Sizin inkişaf agentliyi yəqin ki, print medianın da inkişafı nəzərdə tutur. Çap mediası ümumiyyətlə bizim media subyektləri içərisində həssas bir media subyektləridir. Çünki o hazırda bilirsiniz ki, bütün dünyada olduğu kimi çap mediasının üzərində onlayn medianın da audiovizual medianın bir təzyiqi vardır. Nəzərə alsaq ki, eyni zamanda onlar biznes strukturları kimi formalaşmayıblar Azərbaycanda, rentabilliklərini təmin edə bilmirlər. Bu təzyiqlər 2 qat, 3 qat artmaqdadır. Biz düşünürük ki, əslində çap mediası artıq yeni dövrün tələblərinə uyğunlaşmalıdır. Çap mediası onlayn mediaya inteqrasiya etməlidir. Bu, say şəklində olmalı deyildir. Əslində, bu onlayn media ilə çap mediasının bir belə deyək, müqayisəli təhlili və yaxud da bir onların rəqabətə girməsi kimi də qiymətləndirilməli deyildir. Çünki çap mediası ən çox əsasən analitik təhlili materiallara üst tutmalıdır. Və biz düşünürük ki, dünyada mövcud olan elektron qəzet formatının Azərbaycan Respublikasında formalaşdırılması çap mediasının gələcəyinə kömək göstərə bilər. Necə olacaq bu? Bu olacaq, yəni biz qəzetlərdən danışırıqsa indi, qəzet həm kağız formatda, həm də elektron formatda istehsal oluna bilər. Dünyada artıq bunun platformaları var və biz bunu araşdırmışıq və düşünürük ki, Azərbaycanda bunu təmin etmək mümkündür. Yəni bir qəzet artıq... Çap mediası olaraq artıq deyirsə ki, bütün informasiyanı indiki zamanımızın insanı mobil qurğulardan alır və çap mediasının istehsalı olan kağız məhsulda olan qəzetlərin və yaxud da jurnalları almaq üçün kiosklara üst tutmur. Bunun üslubu dünyada artıq elektron qəzet yaradılması vasitəsi ilə həyata keçirilir və biz düşünürük ki, biz çap mediasının nəinki biznes modelə keçməsinə köməklik göstərilməsi paralel şəkildə onların yeni informasiyaların, müasir informasiya texnologiyalarının tətbiqi formatında olan elektron qəzet formatına keçidində də köməklik göstərməliyik. Biz bunun üçün bir elektron qəzet portalının da yaradılmasını düşünə bilərik və bunun üzərində işləyə bilərik və Azərbaycanın bütün qəzetləri orada elektron variantda satışını hətta keçirə bilər. Satışını elə bunu soruşmaq istəyirdim. Deməli, burada qazanc eləmək mümkün olacaq. Bəli, bəli. Oxucu... Yəni, bu ümumiyyətlə, çap mediasının yanaşması və bu satışın olub-olmaması onun özünün biznes modelinə bağlı bir şeydir, özünün qərarıdır. Yəni, dünyada tutaq ki, elə bir çap mediaları vardır ki, onlar havayı pulsuz olaraq paylanır cəmiyyət arasında. Onların gəlirləri oradakı reklamlandır. Yəni, qəzetin özü cəmiyyətə hər hansı bir maddi əvəz hesabına verilmir, satılır, satışa həyata keçirilmir, amma reklamdan, belə deyək ki, oradakı qəzetlərdə olan reklamlardan gəlir əldə etmək mümkündür və belə bir nümunələr də vardır. Biz əgər beynəlxalq təcrübəyə bir müraciət etsək, görəcəyik ki, artıq qəzet və yaxud da çap mediası ümumiyyətlə özü də müəyyən bir holdinglərin tərkib hissəsinə də çevrilə bilirlər. Yəni, böyük bir korporasiyaların, media korporasiyalarının, media holdinglərinin bir tərkib hissəsinə də çevrilə bilirlər. Belə bir modellər də vardır. Biz bunu təhlillərinə aparırıq və bu, yenə də deyirəm, bizim tərəfimizdən
yalnız təqdim olunan təkliflər ola bilər. Bu çap mediasının özünün qərarı olacaqdır. Hansı üslubun seçilməsi? Amma daşıyıcı eynidir. Daşıyıcı, tamaşaçı için de, oxucu için de eynidir. Onun qabağında monitor olacaq, o monitora baxacaq. Onun qabağında agentliklər var, saytlar var ve eyni zamanda sizin dediğiniz bu elektron qəzet var. Qarışıqlıq yaranmayacaq ki. Ne için mən tutaq ki, saytdan yox, buradan götürün bu məlumatı. Üstünlüyü nədir bu mənbənin? Çap mediasının üstünlüyü ondadır ki, çap mediasında olan materiallar online mediada olmur. Artıq çap deyil bu. Artıq bu elektron mənbədir. Çap mediasının elektron variantıdır. Aha. Və bu çap mediasının elektron variantı olan məlumatlar da onun kağız variantına eynilik təşkil edir. Və bu online sayt olaraq hər iki dəqiqədən bir yenilən məlumatlar deyildir. Orada olan məlumatlar sırf təhlilə, analitikaya əsaslanmış məlumatlardır. Hansı ki bunu online mediada siz əldə edə bilmirsiniz. Və ona görə də siz həmin qəzetlərin kağız və ya da elektron variantını almağa sövq edilirsiniz və alırsınız, məlumatlanırsınız. Əhməd müəllim, təşəkkür edirəm. Studiyamıza gəldiniz və suallarımıza cavab verdiniz. Düşünürəm ki, Medianın İnkişafı Agentliyi Azərbaycanda medianın inkişafına doğrudan çox ciddi təkan verəcək və biz bu təkanın nəticələrini müsbət mənada üzərimizdə də hiss edəcəyik. Çox sağ olun, təşəkkür edirəm. Əhməd İsmayılov, Azərbaycan Respublikası Medianın İnkişafı Agentliyinin icraçı direktoru. Biz onunla mediamızın və mətbuatımızın gələcəyi, inkişafı, perspektivləri barədə danışırdıq.